Ali təhsil müəssisələrinin boş qalan plan yerlərinə və tam orta təhsil bazasında orta ixtisas təhsili müəssisələrinə qəbulun nəticələri elan olunub. Abituriyentlər müsabiqənin nəticələri haqqında məlumatı Dövlət İmtahan Mərkəzinin internet saytından, eləcə də mobil nömrələr vasitəsilə iş nömrəsini və ya elektron ixtisas seçimi ərizəsindəki 7 rəqəmli kodu 7727 nömrəsinə göndərməklə öyrənə bilərlər. Ali təhsil müəssisələrinin boş qalan plan yerlərinin və tam orta təhsil bazasında orta ixtisas təhsil müəssisələrinin müsabiqəsində iştirak etmək üçün 20827 şəxs ixtisas seçimi edib. Müsabiqə nəticəsində ali təhsil müəssisələrinin boş qalan plan yerlərinə 528 nəfər, tam orta təhsil bazasında orta ixtisas təhsil müəssisələrinə isə 12186 nəfər qəbul olunub.